Salam, Kanal 3-ün analitik proqramını izləyirsiniz. Son günlər Azərbaycana qarşı sərt ittihamlar irəli sürən Paşinyan hələ miting dalğaları həyata keçirəndə özünü aparmasından qərb yönlü siyasətçi olması müəyyən formada bəlli idi. Lakin yaxın günlərdə Paşinyanın verdiyi bəzi bəyanatlar suallar ortaya çıxarır. Hələ ki, tam kimə xidmət etdiyi bilinməyən Ermənistanın yeni baş nazirinin türklər demişcən bağımsız siyasət yürütməsi və Ermənistanda böyük çevrilişə nail olması mümkünsüz idi. Bugün Nikol Paşinyanın əslində kimə xidmət etdiyini təhlil edəcək. Ancaq ilk öncə nəzərinizə bir şey çatdırmaq istəyirəm ki, Paşinyan müharibə anonsları ilə yanaşı onun həyat yoldaşının sülh mesajları bədxalq qonşumuz olan Ermənistanda da Azərbaycanda olduğu kimi klanlararası davanın olduğundan xəbər verir. Bəs Paşinyan kimə xidmət edir? Əlbəttə ki, onun hələ hansı siyasi qüvvələrə, hansı güc mərkəzlərinə qulluq etməsi, kimlərlə əməkdaşlıq etməsi tam aydınlaşmış məsələ deyil. Bu zamanla həll olunub aydın olacaq bir məsələdir. Yəni, biz onun indiki dediyi sözlərdən yox, gələcəkdə həyata keçirdiyi daxili və xarici siyasətini müşahidə edib, təhlil edib, onun kimlərlə əməkdaşlıq etdiyini müəyyən edə bilərik. Amma ilkin ehtimallara görə bəzi fikirlər belə səslənir ki, o Amerika Birləşmiş Ştatları ilə yaxın münasibətdə olan bir siyasətçidir. Digər müşahidəçilər isə hesab edirlər ki, o Fransa dövləti ilə Fransanın müəyyən dairələri ilə əlaqəli olan bir şəxsdir. Nəzərə alsaq ki, Paşinyan Ermənistan parlamentinin müxalifətçi blokunun rəhbəri idi. Həmin blokda da qərb yönlü siyasət yeridirdi və hətta ötən il onlar parlamentdə işğalçı ölkənin Avrasiya İqtisadi Birliyi və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxması, Ermənistanın orada iştirakçının bu ölkəyə heç bir fayda gətirməməsi barədə müzakirələr açmışdılar. Eyni zamanda onun fəaliyyətində, onun başladığı hərəkatda birmənalı olaraq qərb yönümlü siyasətçi sayılan Ermənistan müxalifətinin patriarxı hesab olunan Levontir Petrosyan Milli Konqres Təşkilatı Partiyasının gəncləri də iştirak edirdilər və Petrosyan birmənalı olaraq qərbə yaxın bir siyasətçidir. Bu ehtimallar Paşinyanın qərb yönümlü bir siyasətçi olduğunu göstərir və bu hadisələrdə qərbin nə marağı ola bilər? Burada yeni iki ehtimal var. Əsas inandırıcı ehtimal bundan ibarətdir ki, bu proseslər Amerikanın İrana gözlənilən sanksiyaları və təzyiqləri, hətta bəlkə hərbi əməliyyatları ilə bilavasitə bağlı ola bilər. Yəni, ABŞ-dakı yeni dairələr İranı dünyadan Rusiya əlaqələrindən təcrid etmək, eyni zamanda Avropa Birliyi ilə yaxın münasibətlərini zəiflətmək üçün Ermənistanda özlərinə yaxın olan siyasi qüvvələri hakimiyyətə gətirməklə bu proseslərdə İranın təcridini gücləndirmək istəyirlər. Erməni Milli Konqresi, digər müxalif yönümlülər əlbəttə ki, bu işdə Paşinyana dəstək verirlər və verəcəklər. ABŞ bir sözlə İranı təcrid etmək üçün bu proseslərə başlamış ola bilər. Bunu inandırıcı göstərən həm də budur ki, bu günlərdə artıq ABŞ prezidenti Trump ölkəsinin nüvə silahı sazişindən çıxdığını bəyan elədi. Bu da onu göstərir ki, təkcə sözdə yox, əməldə də İrana qarşı Amerika tərəfindən sanksiyalar başlanır. Və burada da əsas həlledici ölkələrin rolu böyükdür. İranla sərhəd ölkələri, o cümlədən də Ermənistan. Ermənistan bilir ki, İrana çox yaxındır. Rusiya və İranı birləşdirən halqa dövlətidir. Əgər Ermənistan ABŞ-ın qərbin nəzarətinə keçərsə, bu zaman İranın tərcidini gücləndirmək daha rahat olacaq və eyni zamanda Ermənistan ərazisindən istifadə etməklə İrana qarşı bir sıra əməliyyatlar, təxribatlar və s. fəaliyyətlər həyata keçirə bilərlər. Bu baxımdan ABŞ-ın rolu inandırıcı görünür. Məhz indiki məqamda bu hadisələr baş verdi və məhz İranın təcridini gücləndirmək üçün. Digər tərəfdən, qısaca deyim ki, Fransa amili də var. Fransa da onunla əlaqələndirilir ki, ABŞ və İngiltərə ilə Fransanın Suriyada maraqları hazırda toqquşub. Baxmayaraq ki, onlar Suriyaya qarşı sonuncu dəfə bircə əməliyyatlar həyata keçirdilər. Lakin bu onların müttəfiq olduğunu, bütün maraqlarının üst-üstə düşdüyünü göstərmir. Yəni, Fransa istəyir ki, o Afrika və yaxın şərqdə enerji geosiyasi maraqlarını arxayın şəkildə həyata keçirsin. Lakin ABŞ, Böyük Britaniya, Rusiya və Türkiyənin də burada maraqları var. Fransa da bunların qarşısını almaq üçün Ermənistanda bu prosesləri başlayıb. Belə deyək ki, qərbdəki müttəfiqlərini, yəni İngiltərə və Afrikanı orada sıxışdırmaq fikrindədir.
Bunu da gücləndirən əsas amil ondan ibarətdir ki, fikir verəndə görürük ki, Paşinyan Rusiya əleyhinə fikir səsləndirmədi. O, Rusiya ilə əməkdaşlığını davam etdirəcəyini söylədi. Bu da onu göstərir ki, Fransa ilə Rusiya tarixdə Napolyon müharibələri istisna olmaqla əksər hallarda müttəfiq yaxın münasibətləri olub. Buna görə də bu proses Rusiyaya qarşı yönlənməmiş ola bilər. Bu hərəkatı başlayanda erməni diasporasının lideri orada Sarkisyan əleyhinə bəyanatlarla çıxış etdilər. Fransa mətbuatında, məsələn, Liberation qəzetində çıxışlar elədilər. Yəni, bu da onu göstərir ki, bu məsələlərdə Fransanın böyük rolu ola bilər və istisna edilmir.